Jurnalistlerle söhbətində erməni politoloq Artur Xaçıqyan etiraf edib ki, Ruben Vardanyan sona qədər mübarizə aparmaq istəsə də, İlham Əliyevin tələbi ilə postundan uzaqlaşdırılıb. Vardanyanın vəzifəsindən uzaqlaşanlar güzəştə getməyə hazırdırlar. Bilmirəm necə olacaq, ancaq onu bilirəm ki, Qarabağın öz müqəddəratını təyin etməsi olmayacaq. Bunu İlham Əliyev bildirib. Azərbaycanlılar bizə nifrət edirlər. Onlar Qərbi Ermənistandakı türklər kimi Qarabağ xalqının məsələsini həll etmək fürsətini əldən verməyəcəklər. Nəticədə ermənilərin bir hissəsi didərgin düşəcək, bir hissəsi isə məhv olacaq. Biz bilməliyik ki, Qərbin verdiyi təhlükəsizlik zəmanətləri nədir? Bunun nə demək olduğunu sizə diaspor erməniləri deyəcək, deyə Xaçıqyan fikirlərini tamamlayıb.